Orxunun əcələ faydası yoxdur. Ən böyük biclik düzgün danışmaqdır. Cəsarətin çatırsa get danış. Sizlə olan gözəl günlər üçün tələsirəm. Mən sizi sevirəm. Bəli, eşidirəm. Bunun bu saatda burada nə iş ola bilər ki? Bəlkə də qıraqdan durub tamaşaya baxmaq lazımdır. Heç nə əlimi bulaşdırmadan intiqamımı almaq. Bu sənin xəttindir, hə? Ata Ocağı, 11 oktyabr, saat 22-də, Xəzərdə.